Çox ciddi dəyişikliklərin olacağı anons edilmişdi. Ancaq dəyişikliklər kosmetik xarakter daşıyır. Təbii ki, bəzi yeni adamlar təyin olunub. Onlar həm yaşına görə, həm təhsillərinə görə onlardan əvvəl bu vəzifələri tutmuş adamlardan fərqlənirlər. Ancaq onların nə cür fəaliyyət göstərəcəyinə yalnız fəaliyyətlərinin nəticəsində qiymət vermək mümkündür. Hələlik buna qiymət vermək mümkün deyil. Yəni, bunu fərd olaraq belə bildirirəm. Ancaq bütövlükdə Azərbaycanda korrupsiyaya əsaslanan, rüşvətə əsaslanan bir sistem mövcuddur. İqtisadiyyat üzərində monopoliya şəraiti davam edir. Həm iqtisadiyyatda, həm siyasətdə bərabər imkanlar şəraiti yaradılmayıb. Bütün sahələrdə əgər monopoliya varsa, bərabər imkanlar şəraiti yoxdursa, vəzifəyə təyin etmə və digər bu tipli məsələlər rüşvətlə həll olunursa, böyük bir korrupsiya prosesi davam edirsə, təbii ki, ayrı-ayrı kadrların dəyişdirilməsi ilə ölkədə vəziyyət əsaslı surətdə dəyişilə bilməz. Politikadan bildirdiyinə görə ölkədə dövmədənkənar parmaq istəyir başlıq biləcək yaxın zamanda. Azərbaycan hakimiyyətinin cəmiyyət qarşısında sürprizlər etmək imkanları hüdudsuzdur. Çünki payızda keçirilməli seçkiləri yazda keçirdilər və bunun səbəblərini qətiyyən izah etmədilər. Yəni, bu günə kimi bir izahat verilmədi ki, nəyə görə seçkilər 6 ay əvvələ keçirdi. Yəni, bu baxımdan heç bir izahat vermədən növbədən kənar parlament seçkiləri də keçirilə bilər. Əgər növbədən kənar parlament seçkiləri bəzi politoloqların dediyi kimi hansısa ölkədə bir yumşalma siyasətini həyata keçirtmək məqsədi daşıyırsa, bu seçkilərdən əvvəl ölkədə ciddi islahatlar baş verməlidir. Əvvəla seçkilərdə demokratik şərait yaradılmalıdır, mətbuat və söz azadlığı təmin edilməlidir, ifadə azadlığı təmin edilməlidir, siyasi məhbuslar azadlığa buraxılmalıdır. Ölkədə siyasi partiyaların bərabər hüquqlu fəaliyyət şəraiti yaradılmalıdır. Seçki qanunvericiliyində ciddi dəyişikliklərə ehtiyac var. Yəni, siyasi partiyaların normal fəaliyyəti üçün, siyasi rəqabət şəraitinin normallaşdırılması üçün proporsional seçki sistemi bərpa olunmalıdır. Seçki komissiyalarının formalaşması, qaydası dəyişdirilməlidir. Seçki kampaniyasının dövrü uzadılmalıdır. Pulsuz efir vaxtının verilməsi və seçki kampaniyası dövründə ictimai diskussiyaların təşkil edilməsi üçün fərqli, üstün şərait yaradılmalıdır. Yalnız bundan sonra keçirilən hər hansı bir seçkilər doğrudan da Azərbaycanda real siyasi islahatlar kimi dəyərləndirilə bilər və yalnız bundan sonra hakimiyyətin hansısa mülayimləşmə siyasətinə keçdiyini iddia etmək olar. Yoxsa indiki qanunla, indiki siyasi şəraitdə bərabər hüquqlu təbliğat imkanlarının olmadığı bir seçkilər keçiriləcəksə, təbii ki, bu seçkilərdə heç nə dəyişməyəcək. Və sonsa, Avrupa'da fəaliyyət göstərən blokerlərin fəaliyyətində Azərbaycandakı müxalifət liderlərinin və parti üzvlərinin dəstəyi kifayət edərdiniz? Mən hesab etmirəm ki, onların xüsusi dəstəyə ehtiyacı var. Öz fikirlərini səsləndirirlər. İnsanlar da o çıxışlara baxır və onları qiymətləndirir. Ümumiyyətlə, pluralizmdən çəkinmək, pluralizmdən qorxmaq lazım deyil. Əgər fəaliyyət qanunvericilik çərçivəsindədirsə, deyək ki, böhtan, təhqir və s. yoxdursa, ictimai diskussiyanın getməsi, müxtəlif fikirlərin, fərqli fikirlərinin səslənməsi normaldır. Yəni, mən buna normal yanaşıram və hakimiyyət dairələrinin bu məsələlərlə əlaqədar həyata keçirdiyi adekvat olmayan tədbirlər də əslində anlaşılmazdır. Yəni, bu Azərbaycanın qanunlarına ziddir. Yəni, ifadə azadlığı mövcuddursa, bu məsələlərlə bağlı hər hansı bir cinayət tərkibi yaradan hadisələr baş vermirsə, səslənən fikirlərə normal yanaşmaq və əslində o fikirlərin hansısa yolla qarşısını almaq yox, o səslənən fikirlərdə, tənqidlərdə qeyd olunan problemləri aradan qaldırmaq lazımdır. Yəni, siyasətin istiqamətini dəyişmək lazımdır. Ümumiyyətlə isə Azərbaycanda indi belə bir şəraitin, siyasi şəraitin olması təəssüf doğurur ki, Azərbaycan vətəndaşları kütləvi surətdə Azərbaycandan köçüb gedir. Azərbaycan xalqı ümumiyyətlə miqrasiyaya meyilli xalq deyil. Sovet dövründə SSRİ-dən miqrasiya etmək, başqa ölkələrə getmək üçün müraciət edən şəxslər sırasında birinci yerdə yahudilər idi, ikinci yerdə ermənilər idi.
Azərbaycan xalqı sonuncu yerlərdən birində idi. Yəni Azərbaycan əhalisinin əslində oturaqlığı, yəni miqrasiya meyilli olmaması, hətta Azərbaycan daxilində olan məsələlərə dairdir. Yəni bir çox adamlar heç öz kəndindən, öz rayonundan ayrılmaq istəmir, öz şəhərindən ayrılıb başqa bir şəhərdə yaşamaq istəmir. Yəni insanlar torpağa, öz doğma yerlərinə, doğma insanlara bağlı insanlardır. Sadəcə olaraq Azərbaycanda indi mövcud olan bu ağır siyasi şərait təkcə siyasi mənsubiyyəti olan adamları yox, təkcə siyasi fəaliyyətlə bağlı yox, ümumiyyətlə həm də dolanışıq problemləri olan yüz minlərlə insanın, bəzi halda bəlkə də milyonlarla insanın Azərbaycandan çıxıb getməsinə səbəb olub. Bu, Azərbaycan üçün çox böyük bir milli problemdir, demografik problemdir və bu problem də aradan qalxmalıdır. Azərbaycanda elə bir şərait yaradılmalıdır ki, insanlar Azərbaycandan köçüb getməyə, öz talelərini bu şəkildə dəyişməyə, belə bir faciəli həyat yaşamağa məcbur olmasınlar. Azərbaycana köçüb gedən insanların 90%-dən bəlkə də çoxu daha yaxşı həyat dalınca ölkədən köçüb getməyiblər. Onlar, deyək ki, bir çox hallarda intihar etmək, yoxsa Azərbaycandan köçüb getmək seçimi qarşısında bu qərarı qəbul ediblər. Azərbaycandan köçüb gedən insanlar heç də xoşbəxt deyillər. Onlar öz xalqından ayrı düşüblər, vətənindən ayrı düşüblər, doğmalarından ayrı düşüblər, öyrəşdikləri həyat tərzindən ayrı düşüblər, həyatlarını yenidən başlamaq məcburiyyətində qalıblar və heç Avropada da, Rusiyada da, başqa ölkələrdə də azərbaycanlılara, deyək ki, bizim xalqımızın nümayəndələrinə xüsusi bir rəğbət, xüsusi bir sevgi yoxdur. Bir çox hallarda, deyək ki, bu adamlara sığınacaq verilməsi daha çox yerli qanunların humanistliyi ilə bağlıdır. Qanunvericiliyə uyğun olaraq məcburiyyət qarşısında bu addımları atırlar. Yəni, belə bir şəraitdə, belə bir yad mühitdə həyatlarını yenidən qurmağa məcbur olmuş insanların hirsli davranışlarına da dözümlü yanaşmaq lazımdır və onları təqib etmək yox, Azərbaycanda elə bir şərait yaratmaq lazımdır ki, nəinki onlar Azərbaycanda fəaliyyət göstərən siyasi qüvvələrə, təbii ki, ilk növbədə Azərbaycan hakimiyyətinə qarşı mübarizə aparmaq yox, elə Azərbaycana köçüb gəlmək, Azərbaycanın inkişaf prosesində iştirak etmək fikrinə düşsünlər. Bunun üçün də Azərbaycanda çox ciddi siyasi və iqtisadi islahatların aparılması lazımdır. Azərbaycanda həm siyasət sahəsində, iqtisadiyyat sahəsində bərabər deməli, imkanlar şəraiti yaratmaq vacibdir. İlk növbədə Azərbaycan xalqına öz rəhbərliyini, deyək ki, yerli hakimiyyətdən tutmuş ali hakimiyyətə kimi özünə imkan vermək lazımdır ki, Azərbaycan xalqı öz rəhbərliyini özü seçsin. Yerdə özünü idarə etməni inkişaf etdirmək lazımdır. İqtisadiyyatda liberalizasiyanın aparılması zəruridir, vacibdir. Siyasi islahatların aparılması, söz və ifadə azadlığına imkan verilməsi vacibdir, zəruridir. Yəni, bütün bunlar baş verməmişcə, təbii ki, Azərbaycan cəmiyyətində qarşı durma davam edəcək və daha da kəskinləşəcək. Təşəkkür edirəm. Çox sağ olun.